بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، على نبينا محمد وعلى آله وصحبه أجمعين. إن شاء الله بوينك درسimiz de Sufiliden idi. Evveler Sufizmi araştırmıştı ve bugün hususuyla Sufizmin esas meşhur tarikatlarından olan Nakşibendi tarikatı hakkında dokunacak. Yani Nakşibendi tarikatı necə yarandı, ümumiyyətlə Naxçıvənin təriqətinin rəhbərləri kimlər olub, başçıları, onların əqidəsi nədir, ümumiyyətlə bu təriqətin əsası nə üzərində qurulub. Və burada müəllif buyurur ki, birinci mən o şeyi qeyd eləmək istəyirəm ki, son zamanlarda çox yayılır ki, Naxçıvənin təriqəti Əhlüsünnə və Cəmaət əqidəsidir və yaxud da ki, Əbubəkirin təriqətidir və yaxud da ki, Əbubəkirin Naxçıvənin təriqətini təsis edən. Bu iftiradır əlbəttə ki, Əbubəkir heç bir təriqət özündən təsir eləməyib, Əbubəkir, ya Ömər, ya radiyallahu anhüm. Onlar Peyğəmbər s.ə.v. sünnəsinə tabi olub. Yəni bununla məsələyi xüsusilə toxunmaq istəyirəm, çünki çox iddia olunur ki, həqiqətən də güya Naxşibənin təriqəti, Əhlüsünnə və Cəmaət təriqətidir, ən doğru yolda olan təriqətlidir. Yəni bu məsələlərə deyil, əlbəttə ki, çox ixtilaf olmuyor. Sadəcə bəzi insanları bu yolla aldatmağa çalışıblar ki, bizim etdiyimiz əqidəmiz doğru yoldadır, dediyimiz sözlərimiz doğru yoldadır. Nəyə görə bunu müəllif qeyd edir? Çünki bunu qeyd eləmək məqsədi odur ki, indiki onların əsas deməli, rəhbərlərinin, Naxşibəndi liderlərinin sözlərinin aydın olacaq ki, həqiqətən də onların etdiyi iddiaları əlbəttə ki, doğru deyildir. Ona görə müəllif buyurur ki, burada insanlara isbat eləmək üçün ki, həqiqətən də heç kimsə iftira atmır. Yəni bir əqidə, bir və yaxud da ki, mənhəc və yaxud da bir təriqət tənqid olunanda onların əsas qaynağından dəlillər gətirilir və qeyd olunur ki, həqiqətən, misal üçün, bu təriqət doğru yolda olmayıb. Və bunu da isbat etmək üçün ən doğru yol hansıdır? Onların öz qaynaq əsərlərindən, əsas kitablarından, hansı ki, o kitablarına etimad edirlər, həmən kitablarına əlbəttə ki, dəlillər gətirmək. Ona görə buyurur ki, müəllif burada, İnşallah biz 3-4 dənə kitab, 3 dənə kitabdan dəlil gətirəcəyik. Bunlardan birisi Şeyx Məhəmməd Əmir, hansı ki, Naxşibəndi təriqətinin şeyxlərindən birisidir. Əl-Məvahib Əs-Sərmədiyyə adlı kitabında həqiqətən buyurub ki, ki Naxşibəndi təriqətinə mənsub olanlar Əhlüsünnə və Cəmaət etiqadı üzərindədirlər və onları təqib etdiyi yol sahabilərin yoludur. Ona görə buyurur ki, həqiqətən də bu inanc əqidəsi altında təriqətə mənsub olanlar heç bir təriqətə və ya Əhlüsünnə və Cəmaət əqidəsinə nə əlavə ediblər, nə də ki, oradan bir şeyi azaldıblar. Deməli, bunu buyurur Əl-Məvahib Əs-Sərmədiyyə kitabının 3-cü səhifədə. Nəyə görə öz kitablarına dəli gətirir? Onlar bunu iddia edirlər. Amma ki, onlardan sonraki gələn rivayətlərdə görünəcək ki, onların dedikləri ilə etdiyi əməllər Quran və sünnəyə nədir? Uyğun deyil. İkinci ən məşhur Naxşibəndi şeyxlərindən Yasin İbn İbrahim Əs-Sənuti. O da iddia edir ki, bilmiş olun ki, Naxşibənin təriqəti əsabələrin deyir, yolunu təqib edir. Ona görə də onlar dinə və yaxud da ki, əqidəyə nə bir şey əlavə ediblər, nə də oradan bir şeyi azaldıblar. Ən-Nəlvar Qudsiyyə 5-ci səhifə. Bu da onun yeni iddiasıdır. Və sonuncu, Şah Naxşibəndi. Şah Naxşibəndi, yəni Məhəmməd Bahadir Naxşibəndi. Naxşibəndi təriqəti onun adı ilə bağlıdır. Onun ən yaxınlarına olan Məhəmməd Barsanın Fusulul Xitab adlı kitabından dəlil gətirəcək. Fusulul Xitab onların nədir? Yəni təriqətdə, Naxşibənd təriqətində ən qəbul olunmuş əlbəttə ki, əsərlərdən birisidir. O da buyurur ki, kitabında ki, şeyximiz Şah Naxşibəndinin, yəni Naxşibəndilərin şahı Məhəmməd Bahadinin izlədiyi yol bütün təriqətlərin rəhbəri olub, onların deyir, bütün təriqətlər bunu qəbul etmişdir. Həmçinin şübhə yoxdur ki, bu da deyir, Quran və Peyğəmbər s.ə.v-in sünnəsindən ayrılmamışdır, bidət və xurafətlərə etibar etməmişdir. Deməli, 3-cü Əl-Məvahib Əs-Sərmədiyyə 77-ci səhifə. Bu da iddia elədi ki, bizim getdiyimiz təriqət nədir? Doğru yoldadır, əsabələrin yoludur, bura heç bir şey əlavə edilməyib və yaxud təriqətdə heç nə qısaldılmıyor. İndi deyib, burada müəllif buyurur ki, günümüzün Naxşibəndiləri ilə deyir, əvvəlki Naxşibəndi arasında heç bir fərq yoxdur. Çünki nəyə görə? Bəzi Naxşibəndilərə dəlil gətirəndə onların təriqətinin rəhbərlərinin batil əqidədə, azğın əqidə olduğunu qeyd edəndə deyirlər ki, xeyr, o keçmişdə qalıb. İndikilər bunu demir. Xeyr, heç də belə deyil. Əvvəlki Naxşibənin təriqəti ilə sufizmin əsas qolu olan indiki Naxşibəndi arasında heç bir deyir,
Fəhər yoxdur. Onların əsas iki məqaləsi var burada müəllif buyur əlində. Birinci məqalə odur ki, çoxlu edilən ibadəti, ibadət, yəni çoxlu edilən ibadət bidət deyil. Yəni nə demək istəyir? Nafilə namazlarını istədiyin qədər artıra bilərsən. Amma biz bilirik ki, istər fərz namazı olsun, istər nafilə namazı olsun, Quran və sünnə üzrə buyurulubsa, ondan kənara çıxmaq nədir? Düzgün deyil. Çünki Peyğəmbər s.ə.v ümmətinə nəyi xeyir bilirsə, onu buyurur, nəyi qadağan bilirsə, ondan çəkindirir. İkinci məqalə odur ki, mülküdür kamil, yəni kamil dərəcəyə çatmış övliyə, övliyanın anlamı və evliyaları tənqid etməyin təhlükələri. Yəni bunlara görə, hətta övliyada, övliya dediyi şəxslərdə onlar günah belə etsələr, sən onları tənqid edə bilməzsən, yoxsa həlak olarsan. Yəni ona yaxşı gözlə baxmaq lazımdır. İstər övliyə xata eləsin və yaxud da ki, küfür sözlüsün və yaxud da ki, günah etsin. Əlbəttə ki, bu da şəriətə ziddir, Peyğəmbər s.ə.v-in yolu deyildir. Birinci məqaləyə deyə rədd olaraq müəllif buyurur ki, onlara buyurur ki, Quran və sünnətdə nafilə namazları necə buyurulubsa, necə tövsiyə edilibsə, ondan kənara çıxmaq düzgün deyil. Çünki Quran-ı Kərimdə, Peyğəmbər sən hədis şəriflərində nafilə namazı necə tövsiyə olunursa, necə rükət deyilirsə, ədədi nə qədər deyilirsə, o ədəddən kənara çıxmaq deyil, düzgün deyil. Çünki nəyə qədər? Bəzi sufi tərəqətlərində var ki, görürsən, filan gecə durub 1000 rükət namaz, filan gecə durub 2000 rükət namaz. Hansı Peyğəmbər sən buyurur ki, gecə namaz nə qədərdir? 11 rükət. Peyğəmbər s.ə.v. Ayşil Azərin hadisində buyurulduğu kimi, Peyğəmbər s.ə.v. 11 rükətdən artıb, gecə namazı qılmıyor. Mən 11 rükət qılmaq kifayətdir. Əgər biz həqiqətən də təqva sahibi olmaq istəyiriksə, hər gecə durub 11 rükət nafilə namazı qılmaq, o kifayətdir. Çünki Peyğəmbər onudur. Çünki Peyğəmbər ən təqvalı insan idi. Allah ən çox ibadət edən insan idi. Ona görə nafilə ibadətləri belə olsa, həddində və onun sayında və onun keyfiyyətində Peyğəmbər s.ə.v-in dediyindən kənara çıxmaqdır, düzgün deyildir. Çünki, buyurur ki, müəllif burada, həmçinin bunu qeyd edir, çünki səhih hədislər barədə və yaxud da ki, nafilə ibadətləri barədə səhih hədislərdə buyurulub. Ondan kənara çıxmaq haqqında heç bir səhih hədis yoxdur. Ona görə Peyğəmbər s.ə.v-in əmr etdiyi kimi olmalıdır. Misal üçün, buyurur ki, ən sevimli, ən önəmli olan ibadət nədir? Oruc. Peyğəmbər s.ə.v oruc tutub, iftar edir. Peyğəmbər s.ə.v müəyyən vaxtlara tutub, müəyyən vaxtlara tutmur. Amma oruc ibadət olduğu üçün orucu il boyu tutmaq düzgün olar? Xeyr. Çünki Peyğəmbər s.ə.v buyurur ki, Peyğəmbər s.ə.v davamlı, fasiləsiz tutulan orucu nə edir? Qadağan edir. Hansı ki, bəzi sufi tərəqətlər buyurur ki, özlərinin həmişə güya öz övliyaları davamlı oruc tutub illər boyu, 40 il hər gün. Deyə Həzrət Osman radiyallahu heç vaxtı neynəyədi? Davamlı oruç tutardı. Bu birinci, Osman radiyallahu neyə nədir? İftiradır. İkinci, onlara ən böyük iftirası kimdir? Əbu Hənifə. Deyir ki, Əbu Hənifə iki rükət namazda Quranı xətm eləyərdi. Hansı ki, Əbu Hənifədən belə bir şey varıq olmuyor. Peyğəmbər s.ə.v buyurub ki, Quranı neçə gün, neçə dəfəyə xətm eləyin? Bir aya. Burada buyurur, Peyğəmbər s.ə.v Abdullah ibn Ömər ibn Af, buyurur ki, ey Allahın Rəsulu, mən deyir, Quranı xətm eləmək istəyirəm. Peyğəmbər buyurur ki, bir ayda xətm elə. Deyir ki, ey Allahın Rəsulu, ondan daha yəni daha gücüm çatır ki, çox xətm eləyim, çox oxuyum. Dedi ki, onda 20 gündə bir xətm elə. Dedi ki, ondan daha əlavə edə bilərəm. Dedi ki, onda həftədə bir dəfə elə. Ondan sonra deyəndə ki, Peyğəmbər s.ə.v ki, ondan daha gücüm çatır. Peyğəmbər s.ə.v nə elədi? Ona qadağan elədi. Dedi ki, onda 3 gündə bir elə. Yəni 3 gündə bir yox, həftədə bir dəfə elə. Yəni görürsünüz, yəni, ibadətləri Peyğəmbər s.ə.v buyurdu və Peyğəmbər s.ə.v ibadətlərə də vaxt qoydu, həddini qoydu. Nafilə ibadəti belə olsa, onu keçmək nədir? Düzgün deyil. Ondan sonra Peyğəmbər s.ə.v-in evinə gəldi 3 nəfər, soruşurlar Peyğəmbər s.ə.v ibadətindən. Və Peyğəmbər s.ə.v ibadətini az görürlər. Və deyirlər ki, Peyğəmbər s.ə.v nəyə görə az ibadət edir? Çünki Peyğəmbər s.ə.v-in Allah təala keçmiş və gələcək bütün günahlarını bağışlayır. Və Peyğəmbər s.ə.v onlardan bir şey deyir ki, oruç tutacağam, heç vaxt iftar eləməyəcəm. Yəni həmişə orucda olacaq. Hər gün. İkincisi deyir ki, bütün gecələr namaz qılacağam, yatmayacağam. O bir şey deyir ki, heç vaxt qadınlara yaxınlaşmayacağam. Qadınlarla evlənməyəcəm. Peyğəmbər s.ə.v bunu eşidəndə deyir ki, qadağan eləyir. Bunun deyənlər sizdir, deyirlər bəli. Və bilin ki, deyir, sizdən daha çox Allahdan qorxuram, sizdən daha çox Allaha yaxınam, mən oruç tuturam, iftar edirəm, qadınlarla evlənirəm,
Namaz da kılıram ve yatıram da. Görün Peygamber ne inedi? Dedi ki, heddini aşma nedir? Olmaz. Ama sufi derecesinde yok. Ebu Hanife iki rükat namazı bütün Kur'an'ı katmeledi. Veyahut da ki övlüye 40 yıl daha dayanmadan oruç tuttu. Bu hamısı nedir? Elbette ki cefengahtır ve Peygamber sallallahu aleyhi ve sellem'in sünnesine ziddir. Onun yanı da Abla bin Ömer diyende şey Allah'ın Resulü, Abla bin Ömer bin Az. Bundan daha elavetine gücüm çatır. Başka rivayeti buyuruyor. Peygamber diyor ki onda Davud Aleyhisselam'ı orucunu tut. Bir gün tut, bir gün tutma. Yani Peygamber ne eyledi? Her gün devamlı oruçma ne eyledi? Kadın eyledi. Yani Ramazan ayı haricinde. Her gün devamlı illerle, aylarla. Bir onda bir gün oruç tut, bir gün neyle? İftar eyle. Ondan sonra diyende ki Abla bin Ömer bin Az, bundan daha elavetine gücüm çatır. Peygamber diyor ki hayır. Böylesi daha fazlasıdır. Yani eğer onu da gücün çatırsa bir gün tut, bir gün neyle? İftar eyle. Ona göre ibadetin heddini, vaktini, sayını Allah Teala tayin edip ve Peygamber sallallahu aleyhi ve sellem tarafından nedir? Qeyd olunub, onda heddini aşma nedir? Doğru değil. Ona göre buyurur ki her bir əsr namaz belə olsa neyinmək lazımdır? Heddinə nədir? Tabi olmaq lazım. Çünkü Peygamber sallallahu aleyhi ve sellem heddini aşma neyinib? Kadıran eliyip ve Peygamber buyurup ki Peygamberin buyurduğu kimi ibadetleri edilmesi nedir? Daha yakşıdır. Ona göre İbn-i Mesud radıyallahu anh buyurur ki İttabi'u ve la tebtabi'u. Tabi olun ama özünüzden bid'at çıkarmayın. Çünkü ibadet, az ibadet çok iyi edilen bid'atten daha hayırlıdır. Allah deryahında daha mekbuldur. Eğer o ibadetin esli yoktursa bir rüket, iki mi rüket? Onu etsen bile onun faydası yok, seyri yok. Ama iki rükat durup yedi namaz kılsa o iki rükat namazı namaz nedir? Hemen bir rükat durulan namazdan nedir? Daha hayırlıdır. Ona göre bu mesele neyle lazımdır? Peygamber sallallahu aleyhi ve sellem'in sünnesine tabi olmaz. İkinci megaleye gelince ki buyururlar ki bazı tergâsçılar ki övliyanı tenkit edemeyi olmaz. Kim övliyanı tenkit ediyorsa kafasına göre neyin ya? Felakete düşer onlar. Veyahut da ki Allah onu zelil eder. Allah'ın adına istifade edilir. Bu ne demek ki alimler buyururlar ki, imamlar ki, her bir kesin sözü kabul da olunur, kabul da olunmayabilir. İmam Malik rahimeullah buyurur ki, her bir insanın sözü kabul edilebilir, reddedilebilir ve Ernuza'da Peygamber'in kabrine diyor ki ancak bu kabrin sahibinden başka. Çünkü mütlak olarak biz onun sözünü kulağa atmalıyız. İkinci Ebu Hanife rahimeullah buyurur ki biz insanız, beşeriz, bir gün söz deyirik, sabah ondan dönürük. Ona göre sizin elinizde eğer daha güçlü delil varsa bizim dediğimizi divara çırpın. Yani teessüb keşliği eləmiyor. Ve Nakşibendi şeyhlerinden bazıları delil getirdiler ki mütlak olarak kör körüne hansısa bir övlüyeye tabi olmak lazımdır. Onların hayatını özümüz için nümune götürmeliyiz ve ona ne inemeliyiz? Tabi olmalıyız. Ve bunun için ne inirler? Tövbe suresinin 19. ayetini derle getirirler. Övliyelere bağlanmak için. Ama hiçbir yere yazılmayıp ki övliyeye bağlanma lazım. Ancak onun dediğini kabul etmek lazımdır. Hayır, aslında ancak ve ancak kesin olarak Peygamber sallallahu aleyhi ve sellem'in sözüne tabi olmalı. Çünkü Allah'ın elçisidir. Bunlar Tövbe suresinin 119. ayetini getirirler ki altta buyurur ki ey iman getirenler Allah'tan korkun ve siddiklerle, doğru insanlarla beraber olun. Yani bu ayenin delili var. Bu ayet delil ki yani ancak övliyalara bağlı olmak lazım. Bu ayet delil ki doğru insanlarla beraber olun. Doğru insanlara dostluk edin. Fasıklarla olmayın. Hemşe sizin dostunuz kim olsun? Doğru insanlar. Bu ümumidir. Ama bunu delil getirmek için ancak övliyalara bağlı olmak bu elbette nedir? Basildir. Adı geçen bir megale. Megalede göze çarpan iki odur ki değil. Bu ayetle bazı tarikatlar insanları Peygamber sallallahu aleyhi ve selleme tabi değil, kime tabiliye çağırırlar? Hansa övliyalara veyahut da ki hansa şeyhlere. Allah Teala'nın yoluna davet etmesi, Peygamber sallallahu aleyhi ve sellemin sünnesine davet etmesi o insanlar için daha hayırlı olardı ki onlar insanların eylesinler, doğru yolu davet etsinler. Peygamber sallallahu aleyhi ve sellem nedir? Sünnesine tabi olsunlar. Ama ki neye göre onlar bunu demirler? Çünkü özleri bilirler ki Nakşibendi tarikatı bid'atlarla boş boş cefengahla doludur. Çünkü bunlarda esas nedir? Çoklu zikir yaparak, çoklu zikir ederek Allah'la eyni olmak. Eğer bu akide varsa
Elbette ki ondan sonra o çirkin əqidələrdən, başqa olan bidətlərdən artıq danışmağa nədir? Ehtiyac yoxdur. Hansı ki, bu təriqətin əsasını qoyanlardan birisi Həllac Mansur deyir ki, ənəl haq, haq mənəm, yəni Allah mənəm. Əgər bu bunu deyirsə, əlbəttə ki, ondan başqa bidətlərə əlbəttə ki, onlar üçün nədir? Heç nədir. Onlar üçün bir günah deyildir. Ona görə buyurur ki, müəllif burada yenə sadiqlərlə bərabər olun ayəti, yəni doğru yolda olun, doğrularla bərabər olun, yaxşı insanlarla bərabər olun. Necə ola bilər ki, bu ayəni dəlil gətirsin və desin ki, hansısa şeyxə tabi olun və şeyxə nədir? Allah Taala onda nə edir? Təcəlli eləyir. Və yaxud da ki, müəyyən vaxtlarda Allah Taala ilə görüşür. Ona görə bu qısa müqəddimədən sonra buyurur ki, müəllif, mən burada 4 dənə kitabdan dəlil gətirəcəm və ona görə deyir, bu kitabların adlarını yaxşı yada saxlayın, hansı ki, bu kitablardan əvvəl dəlil gətirdi ki, onlar iddia edirlər ki, biz doğru yoldayıq, bizim yolumuz Peyğəmbərin yolu, əshabələrin yolu. İndi görün, görək, həqiqətən bunların yolu, əshabələrin yoludur, yoxsa yox. Bunlardan biz əvvəl qeyd etdiyimiz kimi, Əl-Məvahib Əs-Sərmədiyyə fi mənəfib Səadəti Naxşibəndiyyə. Yəni, Əl-Məvahib Sərmədiyyə, yəni kimlərin Naxşibəndi şeyhlərə fəziləti. Şeyh Məhəmməd Əminin kitabı, Təmbir-ül-Qulub, qəlblərin nurlanması, Şeyh Məhəmməd Əminin həmçinin kitabı, ondan sonra Şifa-ül Əlil, həmçinin də Şeyh Vəliyullah Əl-Dəhləvinin məşhur sufi alimlərin kitabları, ondan sonra Əl-Ənvar-ül Əl-Qudsiyyə, Şeyh Yasin İbrahim Əs-Sənutinin kitabı, həmçinin Cami-i Kəramət-ül Əvliyə, Evliyaların Kəraməti, Yusuf bin İsmail Əl-Mədhəminin kitabı və yaxud da ki, başqa kitablar. Ona görə, hamısını kitabları burada qeyd edəmədik. Ona görə ki, bu kitabları qeyd edən qədər, mövzuya keçən qədər bunlara nə edəcək, toxunacaq və yadda saxlayın bu kitablardan dəlil gətiriləndə. Yəni, müəllif burada buyurur ki, ola bilsin ki, demək, mənim Naxşibəndi dostlarım, xoşları gəlməsin bu sözlərimdən, onlardan gətirdiyim qeydlərdən. Amma insanın xoşuna gəlsə də, gəlməsə də haqqa sahib olmaq lazımdır, doğru yol getmək lazımdır. Ola bilsin, hansısa məsələ acı ola bilər, amma sən nə eləməlisən? Haqqa sahib olmalısan. Ona görə bəzi insanlar qəzəblənə bilərlər. İnsanın qəzəbi Allah üçün olmalıdır. İnsanın sevgisi Allah üçün olmalıdır. Əgər insan həqiqətən o batıl yolda olduğuna görə onu kimsə tənqid edirsə, ona qəzəblənirsə, deməli onun qəzəbi nədir? Allah üçün deyil, onun sevgisi Allah üçün deyil. Və birinci, məsələyə keçəcək Naxşibəndi təriqətində zikrin üsulu. Yəni Naxşibəndi təriqətində zikr necə edilir? Çünki Naxşibəndi təriqəti təriqət sahibləri, nəsib olanlar, onlar deyirlər ki, ən gözəl zikir nədir? Qəlblə edilən zikir, dillə yox. Hansı ki, zikir necə olunur? Dillə olur. Peyğəmbər sallallahu buyurur ki, zikir dillə edilir. Ona görə Naxşibəndi şeyxlərindən Şeyx Məhəmməd Əmin deyir ki, dillə edilən zikir doğru deyildir. Bu Tənvir-i Qulub kitabı 44-cü səhifə. Amma ki, Quran üstündə də qəlblə edilən zikir barədə heç bir dəlil yoxdur. Əksinə bunun tam əksi var. Çünki qəlblə edilən zikir gəlmək nədir? Bidətdir. Çünki Peyğəmbər şərti buyurur ki, bir nəfər Peyğəmbərin yanına gəlib buyurur ki, ey Allah Rəsulu, İslamın əmr və qanunları çoxalır. Mənə elə bir şey öyrət ki, onu etməklə, yəni onu davamlı etməklə, mən hansı ki, o ibadətləri əvəz edir. Artıq mən o ibadətləri, əmrləri yerinə yetirə bilmirəm. Peyğəmbər buyurur ki, dilin deyir, davamlı olaraq Allahı zikr etsin. Peyğəmbər dedi qəlbindən et, yoxsa nədir? Dinlənir. Və sonra Əbu Hüreyrə rivayətə gələn rivayət Peyğəmbər buyurur ki, davamlı olaraq məni zikr eləyən və iki dodağını tərif edən, mənim üçün tərif edən qulum deyir, mənimlə deyir, qulumla bərabərəm. Nədir? Qulumla bərabərəm. Diğer versiyada Peygamber buyurur ki, kul dil bir insan, bir insan da Allah'a dil zikrederse, yani Allah'a zikreden dil, şükreden gelip ve mümin bir kadına sahip değilse, ahir deyip, bu dil onun ahireti için deyip, artı kömekçisi var. İnsanın ahiretine kömeği var, gelip, şükreden gelip, gelip şükürde olabilir, belli. Gelibinle Allah sana verdiği nimetlerine razı kalmaz. Ama gelibinle zikir nece olur? Zikir oldu ki, Allah-u Ekber, Subhanallah, Leyla Rasimi, bunun qəlbində insan ne gelir bilər? Gözümlerinde uygun gelmiş sünnəyə.
Onun da hadis-i şeriflerden buyurduğu kimi zikirleri dinle edilmelidir. Bunu etmek elbette ki kadağan değildi, meşruh değildi. Veyahut da gelip diliyle, gelip dili haricinde veyahut da dil ile dil haricinde zikri diyelim meşrufiler kimi kalbinde zikredi, o nedir? Öyle bir hadis varid olmamıştır. Onda Peygamber sallallahu aleyhi ve sellem'in bize gösterdiği ne varsa biz onu kabul ediriz. Allah orası buyurmadığı şey neydi? Kabul etmiyoruz. Cevabı leyle Allah kelimesi. Leyle Allah kelimesi. İnsan bu leyle kelimesini dinle deyir. Gelmem biz buna etkab edilir. Ama bizde ne olur? Ne o sabah kazan insan? La ilahe illallah. Yani dinle deyersen. Ama bakın sufilere göre bir gün Şeyh Abdülkadir el-Hucrevani Şeyh'i bir sederdinin yanında Kur'an okuyordu. Yani her bir şey için bir tane rivayet uydururlardır. Bakın. El-Araf suresinin 55. ayetinde ayetine gelende ayeti buyurur ki Rabbinize yalvararak ve gizlice dua edin. Çünkü o haddini aşanları sevmez. Gizlice ve yalvararak. Bunu her biri okuyan başa düşürdü. Gizliceden mena nedir? Kışkırmak değil. Yani aşağı seslen zikreden. Allah buyurur. Allah'a dua edeyende böyle, zikreyende böyle aşağı seslenler. Yani kışkırma, bağırma. Çünkü Allah sana seninle değil, eşidir. Görün ne diyor? Bu ayete gelende diyor, şeyhden soruşur bir telefesi ki, gizli zikrin bir heyeti nedir? Veya gizli zikir nece olur? Eğer bir bende açık bir, açık şekilde, yani diliyle zikirlerse, dodanlar terseler, bunu da insanlar görür. Kalbiyle diyor, zikirlerse, şeytan onu ne diyor? Hissediyor. Çünkü Peygamber buyurur ki, şeytan insanın içerisinde kanın dolaştığı kimi dolaşır. Yani telebes diyor ki, yapsa onda nice olacağız ki? Dinle dese insanlar işitecek. Gelme dese şeytan bunu hissedebilir. Nice olabilir? Görün şeyh ne diyor? Şeyh buyurur ki, bu bir lazımlı bir elimdir. Yani Allah tarafından bazı övgülere bahşedilmiş elimdir. Bunu peygamberler de değildir. Gizli elimdir. Çünkü inşallah diye, Allah seni diye öyle yaralından birinden diye karşılaştırar, o da bir sene gizli zikri öğretir inşallah. Şeyh'in cevabı. Bu cevaptan sonra diye Şeyh Hucrevani verilen müjdeni diye gözlemeye çalışır, başlayır. Şeyh'in müjdeni diye ona. Bir gün diye bundan sonra diye Hızır Aleyhisselam gelir ve ona diye gizli zikri öğretir. Ona öğretilen zikri neydi? Suyun içerisine girip kalbinde la ilahe illallah Muhammed Resulullah diye. Yani gizli zikir budur. Birinci suyun içerisine girmek. Peygamber suyun içine girip zikir eder yani. Veya ashabiler suyun içerisine girip. Balık da değil, insan. Yani Allah'ta bir sonunda balık yaradan suyun içerisine zikir eder. Çünkü bak immi şey, immi bir hem yani yerlerde göller ne varsa var zikir eder. Heyvanlar da, taşlar da. Ama bunlara göre değil, zikir ne dedi? Gizli zikir. He, gizli zikir gerçekten değil. Çünkü gerçek neyleten birden insana ne diyor? Şeytan bunu hissediyor. Neyle ne yapıyor? Güya Hızır Aleyhisselam öyle dedi. Yani Peygamber babasının sünneti kifayetli eyleti Hızır Aleyhisselam gelip bunlara göre zikir öyle dedi. La ilahe illallah. Birinci Hızır Aleyhisselam bütün peygamberimiz de değil. Ne dedi? Kalbiyle La ilahe Muhammed Resulullah dedi. Sen de bunu neyle dersen? Devamlı diyerekten suyun içerisinde Allah sallallahu aleyhi ve sellem nedir? Kayyumluk cazibesi sahip olarsan. Kayyumluk cazibesi bizim nedir? İman o kadar artık kışkırır. Veyahut da ki kayyumluk cazibesi yani Allah sallallahu aleyhi ve sellem ona öyle bir sıfatlar verir ki Allah'la görüşür, Allah'la niye söhbet edeyim? Yani ekleyin listemiz bir dişin bir bilet olmadığını ispat edemeyiz ki bu bir uydurulmuş bir hikayedir. Çünkü Müslümanlar için delil nedir? Kur'an ve sünnet. Ayrıca Hızır Aleyhisselam bizim peygamberimiz değil. Ve ümmete, İslam ümmetine peygamber olarak gönderilmiyor. Evet, Hızır Aleyhisselam bizim peygamberimiz değil. Peygamberden bir iman getirmiş. Bütün peygamberlere. Ve bizim ümmete peygamber de göndermiyor. Neye göre? Gizli zikri Mehmet peygamber değil de Hızır Aleyhisselam öğretmen. Yani bu mümkündür. Batıl akidesine nece don giydirmek için nasıl bir şey neyin herhalde? Uydururlar. Ama ne var ki diye tarikatçılara göre
Onlar ne dinler? Kurafalar uydururlar ve bununla Peygamber Salih'in haricinde başka peygamberlerin yolunu geçtiğini dinler, geydirirler. Hansı ki Peygamber Salih buyurur ki, ruhum elinde, yani nefsim elinde olan Allah'a and olsun ki, eğer indi aranızda Musa olsaydı ve beni terk edip Musa'ya tabi olsaydınız, hak yolundan yazardınız. Çünkü ümmetler arasında sizler benim ümmetim, benim için ümmet seçildiniz ve peygamberler arasında da ben sizin için peygamber seçildim. Ne ile lan? Bu hadis-i şerif kim rivayet edeyim? Darimi ve Ahmet. Yani peygamber sözünü hemen peygamber seçildi. Eğer bir gizli zikir olsa eskinin içerisine bakma, balon kimi, öyle derdi, sen peygamber sağlıklarla kızdırırsan neyle geldi zikir ödünlerdi. Yani bu göründüğü için nedir? Kur'an ve sünneti nedir? Muhalifti. Bu sufi hareketler nedir? Öğretmiş. Eskine bu Hindistanlardan kalma ihmanı ne olan yoldadır. Ve ikinci, Hızır Aleyhisselam böyle iftiralardan nedir? Uzaktır. Rabbinizde yalvararak gizli dua edin. Çünkü o haddini aşanlar sevmez ayeti. Yani tefsir dua eylemek. Ve dodaları hareket ediyerek tefsir dua eylemek manasına gelir. Manası o mana gelmiyor ki suyun altında kalbinden gizli zikir. Mesela suyun altına girmek. Bu manaya gelmiyor. Biz bunu evvelkini geydirdiği değil mi? Geleceği hansı? Öz kitaplarında bulunur. Ayette gizli kelimesinden manası hem size bellidir ki, yani bağırarak, kışkırarak dualar olmaz. Allah da bunu neyini kadar ediyor. Duada, dua ediyen bir insan tek başına olsa bile kışkırması düzgün değil. Çünkü o duada olan kuşu, senmik edinen, senmiyetle Allah'a yalvarışı nedir? Ziddir. Ona göre yavaş tepme edilen dua nedir? Daha efseldir. İkinci, buyurur ki İbn-i Cüreyh, duada sesi yükseltmeyin. Bağırıp kışkırmak mekruh sayılır. Eksine sükunet içerisinde rahatla dua etmek istediğin İslam'da ne deyip emredilir. Bu elbette ki İslam dini nedir? Emirlerinden birisidir. Ama evvel belirttiğimiz o zikir meselesi, demeli El-Mavahid Es-Sermediye 700. sayfa, El-Envar-ı Kudsiye 111-112. sayfada gelir. Onlar o gizli zikir etmek. İbn-i Cerif Tabari buyurur ki Ebu Musa'dan rivayetinde, Peygamber buyurur ki bu ayenin içerisinde Rabbinize yalvararak ve gizli dua edin. Yani bu aya ne vakit inir? Ayenin emni tarafına bakın. Peygamber sallallahu dövüş esnasında, dövüşlerin birinde bir vakiyi geçende sahabeler yüksek sesle zikrediler. Tekbir getirdiler, Allah-u Ekber dediler. Peygamber buyurur ki ey insanlar, nefslerinize zulmetmeyin. Çünkü siz değil ne kara ne de ki uzaklar ona dua etmesin. Siz ise yakın olana, eşlenen Allah'a dua edersiniz. 17. Menteberi, Bukhari, Müslüm'de gelir bu hadis. Bu evmin sebebi ne de ayenin? Sesi yükselttikleri için, zikrettiği için sahabı da Allah'a ayen dedi ve kadar eledi. Yani yavaş sesle zikredin. Ama ne diyeyim? Sufiler bunu başka düğüne inirler. Yozul. Ona göre hatta İmam Müslim sesi aşağı dua edemeyi barada sesli açıp ve hemen sesinde bu hadisi zikredeyim. İmam Müslim hadis getirir. Hansı fesil adı altında? Başlık nedir? Aşağı sesle dua etmeyi fezileti. Ve hemen hadisi delil getirir. Ve ayene inme sebebi olan hemen hadisi neyiz? Delil getirir. Ama göründüğü kimi hiçbir müfessir, tefsir alimi ağzını dilini bağlayıp sufilerin iddia ettikleri kim deyip hüküm, yani zikir çıkartmamışlar. Onun çünkü bu bid'ettir. Böyle bir bid'et, hatta böyle bir bid'ete sufiler hükümlerle şerhlere koşuklar. Yani dilini bağlıysa dilin terfet mi, suyun altına girme, gelsinler Leyla Mahmud Resulullah mi? Hatta bu bid'etin hükümleri var, şerhleri var. Bir neymiş bunlar hükümleri, şerhleri? Birinci, iki rükat namaz kılmak, bu zikirden evvel. Kıbleye dönmek, gözleri yumup, 25 defa istiğfar dilemek, Fatiha'yı okuyup, bütün peygamberlere ve şeyhlerin ruhuna bağışlamak, sonra şeyhin şeklini beyninde canlandırarak garip yoluyla şeyhten bereket istemi, yani zikre çatana kadar Allah'ın ne kadar şeyh koşuyor bu adam. Bundan sonra mürid, Allah'ım maksudum sensin, yani ben senin yoluna, mektedim sensin ve senin rızan için çalışıram. Bunu sözü dümeldir. Yani burada bir şeyim nedir? Allah'ın ki burada
Şeyh bilinmir, mürit Allah'a dua edir, şeyhe dua edir. Bu da nədir? Gizlin qalır. Eğer bu kadar çetini salır sözünü, beyinde canlandırırsa dua esnasında, bu onda demek ki mürit şeyhe dua edir, Allah'a dua edemir. O anda yani şeyhdir, dua edemiyorsa Allah'tır, bu da bilinmir. Ondan ikinci, bu duada ikhlas azadır. Subhanallah. İkinci, gizli zikr üçüncü konu qeyd edilmiş, bir çox dil şəklərə davam edir. Bundan sonra mürid dişlərini və dodaqlarını ayırır. Əziyyətə baxın. Altta bir zikr edeyim. Peyğəmbər zikr buyurun. Amma bu nədir? Dişlərini və dodaqlarını ayırır. Dilini ağzının yuxarı hissəsində birləşdirir. Yəni belə. Lə iləhə illallah. Peyğəmbər deyib belə deyə. Ondan sonra deyir. Dilini yani ağzının yuxarı hissəsində birləşdirərək iləhə. Əntə maqsudi, rıdak məqludi. İndi deyin görün onu kim deyə bilər. Çıxmadı. İndi ona gördülər ki, bu qərib düşündür. Onu 25 dəfə neyini deməlidir. Əl-küsur, əl-əvvali, 182-ci səhifə. Ona görə Şeyh Muhammed Mustafa Əbul-Ələ görünədir. Qəlbin təmizlənməsi üçün ən güzəl yol Naqşibəni təriqətində edilən zikirdir. Zikir edən kişi qərib dili ilə Allah Allah diye zikredersin. Zikirde gelip Allah Allah zikri. Yoktur sünnede Allah Allah zikri. O subhanallah, elhamdülillah. Çünkü kalbin her tarafı dildir. Kalbin her tarafı dildir. Kalbin her tarafı eşitme ve görmedir. La ilahe illallah. Yani kalbin her tarafı dil nece olabilir? Bir insanın ağzında olur. Deyip bu sözler deyip elbette ki ahmalıdan başka bir şey değil. Bu reddediyen buydu. Çünkü dil gelip gelipdi, dil dildi, görme görmedi, eşitme eşitmedi. Nedir o bilet? Gelbin her tarafı dildi. Bu söz çok bir gelbe bir sözdür. Bu sözü indiye kadar hiç kimse deyip işlemeyeyim. Gelbin her tarafı dildi. Halbuki dil öyle bir şeydi ki bütün insanlarda dilin tersiri var. İnsan diline göre cennete gelecek, diline göre cehenneme gelecek. Subhanallah. Diline göre insan Allah'ın razılığını kazanır. Ama sufiler deyirler, dilin öz vəzifəsindən uzaklaştırmasınlar. Vəzifin necə olmalıdır? Qəlbinlə, suyun içərisinə girerek. Hansı ki Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, bakın, Peygamber bu hədisin dinli kifayətdir. Peygamber buyurur ki, iki tane kəlimə vardır ki, dildə onları tələffüz etmək çok rahatdır, ama hemen iki söz tərəzzət en ağırdır. Nədir? Subhanallah ve bihamdihi, subhanallah azim. Peygamber deyip dinle demeyi nedir? Rahattır. Ben dinle bunu deyim. Demedi suyun altına girin. Peygamber başka bir vakit buyurur ki, Adem oğlu diye seyre atıldığında onun bedeninin bütün organları böyle diline diyenler ki, bizim için Allah'tan kork. Çünkü biz sana bağlıyız. Eğer dil doğru olsa bütün beden adaları doğru olur. Ona göre Peygamber buyuruyor ki, eğer bir bendemin deyip kalbi doğru olmadığıca imanı da doğru olmaz. Kalp sağlam olmazsa. Ve onun dili doğru olmadığıca kalbi de doğru olmaz. Çünkü dil, kıyamet günü hem de kafirler üzerinde şehadet getirecek. Onun gibi dilin neyse önemli var ama bunlar ne kadar değil. Hayır, dilinle değil. Ne? Kalp zikriyle. Yani bundan belli oldu ki, kalp dili veyahut ki kalbi zikir, kalbin her tarafı dildir, kalbin her tarafı kulağdır. Böyle bir şey nedir? Yoktur. Bu ancak sufilerin uydurması. İkinci, Şeyh Mehmet Bahadır Şah Nakşibendi'nin kerameti ve fezileti. Bakın, Şeyh Nakşibendi, Nakşibendi tarikatı hatta böyle onun adıyla bağlıdır. Bu tarikata bağlıdır. Ve bu insanı onlar çok sevirler, çok övürler. Onun adı gelende dimenleti tarikat ya da düşür. Çünkü Şeyh Bahadır Nakşibendi tarikat mümkün değil. Onun gibi Şeyh Mehmet Emir Şah Nakşibendi deyir ki, onun aslında göne deyirler. O en büyük kavustur. Yani en büyük kütüptür. Kömek edendir insanlara. O her şeyi bilir. Onun nurunun hidayetiyle bütün pis işler aradan kalkar ve uzaklaşar. Yani bütün insanlarda olan pis işler aslında Allah Teala tarafından uzaklaştırılır mı imanla? Onun kalbinin nuruyla uzaklaştırılır. 24. El-Mavahib Es-Selmediyye. Bakın, Şeyh Mehmet Emin Şah Nakşibendi görüne deyir. Yani bilin, Nakşibendi tarikatının esası kimdir?
Naqşibəndinin təriqətinin əsasını qoyan. Hansı ki, Naqşibəndilər bunu inkar edə bilməzlər. İnkar etsələr, mən səhvada sufiyam. Buyurur ki, bir gün Dərviş Xəlilə deyib tabi oldum. Yəni, Şah Naqşibəndi özünün şeyhindən danışır. Və mənə deyir, heyvanlara xidmət eləməyə əmr elədi. Bu əmirdən sonra deyir, yolda bir itə rast gəldim. İtin önünü kəsməmək üçün ona yol verdim. Bu vəziyyətdə tam deyir, 7 il keçdi. Yəni, 7 il itlərə yol verir. Kitabın adını da deyəcəm, səhifəsini deyəcəm. Əgər bir suhru varsa bunu inkar eləsin, mümkün deyil inkar eləmələ. Daha sonra deyir, mənə deyir, sədaqətlə köpəklərin xidmətində durmağımı və onlardan kömək istəməm əmr elədi. Bu vəziyyətdə də uzun bir zaman keçdikdən sonra, yəni 7 ildə bir itlərdən kömək istəyir. Bu vəziyyət 7 il keçdikdən sonra mənə dedi ki, sənə elə bir köpəyin deyil xidmətdə göndərəcəm ki, səni. O köpəkdə köpəyə görə, itə görə böyük nemətlərə tapacaqsan və böyük bir saadətə qovuşacaqsan. Şah Naqşibəndi də Şeyxi Dərviş Xəlilə işarət etdiyi böyük o nemət və saadət köpəyinə deyir, axtarmağa başladı. Şah Naqşibəndi köpəyi tapandan sonra görmədi. O iki köpəyi görər görməz deyir, önündə diz çöktü. Və məni şiddətli ağlamaq üstə tutdu və ağlamağa başladı. O anda it də deyir, beliş də uzanaraq dörd ayağını göyə qaldırdı. İncə, yanıq səslərlə deyir, dua etdiyini eşitdim. Və mən də bir tam təvazu şərtində əllərimi açdım və hər söylədiyi şeydən sonra amin deməyə başladım. İddia edib amin deyir. Bir müddət sonra köpək sustu və ayağa qalxdı. Mən də o anda əllərimi üzümə sürdüm, amin dedim. Yəni, Naqşibəndi təriqəti əsası. Şeyh Naqşibəndinin anlattığı başqa bir hekayə. Şah Naqşibəndi deyir ki, bir gün yolda gedərkən sürüngənə rast gəldim. Sürüngən, yəni dörd ayaqlı heyvan. Bu deyəsən, türk dilində sıspağa qeyd olunur. Ağlıma deyir, ondan şəfaət istəməyə gəldi. Əllərimi açdım. Sürüngən də bel üstündə yataraq dörd ayağını göyə qaldırdı və dua etməyə başladı. Mən də o sunucuya qədərdir amin deməyimə davam etdim. 25. Əl-Məvahib Əs-Sərmədiyyə 118-119-cu səhifə, Əl-Ənvar Rüxusiyyə 130-cu səhifə. Bu kimdir hansı ki, Naqşibənin təriqəti bu adamın adı ilə adlanır. Yəni köpəklərə xidmət edib, köpəklərdən kömək etdiyib, itinə neyin deyib, Allahdan Allah'a yalvarır. Birinci, bu deyil, çox qəribədir məsələdir, hadisədir. Yəni, mərifədir. Yəni, yardım və şəfayət qapıları onun üzrə bağlanıb ki, Allahdan istəmir ki, bir köpəklərdən istəyir. İkinci, sonra kim deyib ki, harada yazır ki, it, köpək dua eləyəndə bel üstə uzanıb ayaqlarını göyə qaldırır. Yəni, bunu kim deyib? İkinci, şəfayət, kömək, yardım insandan belə istəsə, bu haramdır, şirktir. Necə ola bilər ki, şəfayət və yardım deyir heyvanlardan, xüsusilə itlərdən istənsin. Gələcək debatlərə gələcək. Şeyxlərə əmr olunur ki, deyin köpəklərin yatdığı yeri yatmaqla göbuğa kəramətə sahib olurlar. Baxın, İslam dinin düşmənlər İslamdan cəkülür. Və bu çirkin əməllərini nə deyirlər? Kəramət. Bunu deyəndə Sufi deyir ki, onun batini mənası var. Köpəkdən yardım istəməyi din Allah xətri, necə batını mənə sıra bilər? Azərə buyurur ki, insandan kömək istəmək olmaz. Allah şəriq qoşma olmaz, bu deyir, istən kömək istəyir. Və deyir, bunun batını mənası var. Necə bunun batını mənası var? Yaxşı, bunun batını mənası şeyx bilir. Nəyi bilir şeyx? İstən kömək istəməyə Allah yaxınlaşsın insanı. Bir gün, baxın, bir gündə Şah Naqşibəndi, yəni Bahadır Naqşibəndi, müridlərinin birisi onu Buxara şəhərində söhbətə davam edirlər, məclisə. Axşam əzanı oxunanda Şeyh Naqşibəndi, Bahadır Naqşibəndi, Nəcməddin Dədrəkə, tələbəsinə deyir ki,
sənə əmr elədiyim hər şey eləyə bilərsən? Deyir ki, bəli eləyərəm. Şah Məşmin, əgər biz sənə əmr eləsəm, git oğurluq elə, eləyərsən, Məşmin dedi ki, xeyr eləyə bilmərəm. Çünki Allahın haqqını tövbə silər. Oğurluq qulun haqqıdır, onu tövbə silməz. Bu vaxt Şah Məşmin dedi ki, deyir, mən səni deyir, mürciddən qovaram, hədələdi. Ondan sonra deyir, müridlər, dərvişlər başladılar ağlaya-ağlaya, şeyh edirlər, şeyh onu bağışlar. Yəni, mürid deyir ki, mən oğurluq eləmərəm, bu deyir ki, kəramət eləməlisəm. Sonra deyir ki, hətta biz bağışlanma diləyəndən sonra nə elədi? O müridini bağışladı və Nəcməddin dədirək ki, ondan sonra onun bütün əmirlərinə itaət etməyə qərar verdi. Əl-Məvahib Sərmədiyyə 138-ci səhifə, Əl-Ənvarul Qudsiyyə 140-cı səhifə. Bu kimi sözlər təriqətdə çoxdur. Çünki nəyə görə? Kör-körənə öz müridlərini, öz tərəflərə, özlərinə tabi olmağa çağırırlar. Hətta bəzi rivayətlərə gəlir ki, müridləri deyir ki, əgər sən mənə tabi olmasan, sən Allahın hüzurundan qovaram. Gör necə, nə ilə ittiham edirlər, nə ilə qorxuturlar. Subhanallah. Necə ki, sufilərdə çox yayılır. Etiraz etmən, qovularsan. Bu nədir, kör-körənə yetişdirmək. Yəni, etiraz eləmə qovularsan, etiraz eləmək olmaz. Nə dediyi ona tabi olmaq, ama işitlanma belə deyil. Şeyx olmasa, kim istəyə olsun, batı sözlüsə belə, onun dediyi söz qəbul olmaz. Nə olsun şeyxdir? Mizan tərəzi nədir? Quran və sünnəyə tabi olmaq. Ama bunlar deyir ki, kör-körə nədir? Tabi olmaq lazımdır. Ama Peyğəmbər buyurur ki, لَا تَاعَتَ لِمَخْلُقٍ فِي مَعْكَةِ الْخَالِقِ Allah-u Teala'ya ait olan şeylərdə məxluqata nədir? İtaət edilməz. İtaət ancaq xeyirli işlərdədir. Başqa bir ayədə buyurur ki, müsəlmanın xoşuna getsə də, getməsə də, yaxşı işlə, əmr olunduğu yaxşı işlərə tabi olmalıdır, amma pis işlərə nədir? Çəkinməlidir. Bu ayədə yox, mürid nədir? Hər şeyə tabi olmalıdır. Ona görə bu, hekayədən aydın olur ki, yəni o hekayənə deyil, həmin qeyd elədik, əlmanın sərməliyirə. Bundan aydın olur ki, onlarda müridlərə qorxu Allah üçün deyil, qorxu şeyx üçündür. Allah düşünmür. Nədən qorxur? Şeyx. Şeyxin birdə nədir? Nəyinə nail olaram? Qəzəbinə. Baxın, şeyx Naqşibəndi nə deyir? Bahadır Naqşibəndi. Dostlarımla biz, dostlarımın bəziləri ilə elm məsələlərindən söhbət edirdik. Dostlarımın bəziləri ilə elm məsələ söhbət edirdik. Və namaz, məsələ deyil, namaz məsələsinə gəldi. Bu vaxtı deyir, dostum birisi mənə dedi ki, deyir, ibadətin son həddi haradadır? Yəni, namaz son həddi hara qədər ibadət edilmək olar? Öyrənmə qədər, Quranda var. Ama gör nə deyir, hara qədər ibadət edilmək olar? Yəni, onun həddi nədir? Mən də ona dedim ki, ibadət sahibi insan qarşındakı insana öldüyü zamana qədər olur. Əgər o deyəndə qarşına qədər öldüdür, öldüsə, ardın ibadətə ehtiyac yoxdur, kifayətdir, bura qədər namaz. Nə qədər? O halda buyurur ki, وَعْبُدْ رَبَّكَ حَتَّى يَأْتِيَكَ الْيَقِينِ Rəbbindən ölüm gələnə qədər sənə ibadət edər. Bu din ibadətin həddinə qədərdir. Deyir ki, o vaxta qədər ki, sən əgər dostunun qarşına gəlirsən ki, dostu öl, o yıxılıb ölsə, sənə kifayət qaldır, ibadət edəmizə o var. Artıq o yüksək dərəcəyə çatırsan. O anda deyir, dostuma bir öl dedim. Həmən yerə düşdü və öldü. Bu deyir, vəziyyətdən rahatsız oldum. Təkər otağa girdim. Gördüm ki, istinin təsiri ilə bir yığılıb qalır. İstimlə məyəqətdə deyil. Bu vəziyyətli mənə daha da çox rahatsız etdi. Tam bu anda deyil, mənə deyil, ölüyə dil deməyim əmr edildi. La ilahe illallah. Əmr edildi. Kimdən? Vəhiy deyilirlər bunlar. Tərqə şeyhlərinə görə, əvvəl keçirlər, qeybi bilir. Hər şey bilir, ölü dirildir. Məlif yaxdırıyorsan Allah'a nə kaldı? Allah'ın ne kimdir? Yani bu her şey değilse ölüye, Allah sana buna tapşırıbsa, ona tabi Allah sana neyi dua edemeli, gitse edemeli. Yani ölüye var da. Ben de üç defa dirildiğimde yavaş yavaş dirilmeye başladı ve köyüne alma kayıttı. 29, El-Mevah Es-Sermediye 133-134, El-Mevah Es-Sermediye 137, Cami-i Keramət Evliya 146-147. Subhanallah.
Çok bir garibedir. Şah Nakşibendi öldürüp dirildir. Bundan ağacı, evvel geydikliğiniz rivayetleri göreceksiniz ki deyir. Nakşibendi şeyhi geybi bilir, gizliyi bilir, insanın içerisindeki bilir, müridlerin kalbindeki güya bilir. Hatta bir gün ona deyirler ki, Şah Nakşibendi, senin aklına deyirler ki, sen çok tekebbürlüsen, kibirlisen. Hepsi deyir ki, tövbe edin, deyir ki, bizim kibirimiz Allah'ın kibirindendir. Bizim tekebbürlüğümüz Allah'ın tekebbürlüğündendir. Subhanallah. 30. El-Mevâb-ı Sermedi 215. Cami-i Keramet Evliya 204. Hansı ki Allah sana buyurur ki Peygamber hadis-i şerifte, Kürsedis'te kim tekebbürlü, kibir Allah'ın sıfatıdır. Kim bu sıfatı benden almaya çalışarsa, yani bu kim sıfatı özüne götürerse, ben ona bir azap ediyorum. Ama bu değil ki bizim kibirimiz Allah'ın kibirlerdir. Ona göre övleye, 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 övleye seher akşam. Övleye, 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 övleye. Övleye gitti, övleye geldi. Neye göre? Müridlerin beynini doldururlar. Övleye sabah diyenler bir şey inanmaz. Çünkü övleye değil. Hatta yerli göre değil. Övleyeler neler edirler? Ne? Sapık, ahmak, ağzını hareketler. Sonra diyor ki keramettir. Batını mənası sen bilmezsin. Yani biri çıkıp ki Peygamber sallallahu nakis gelir. Nakis koyup gelir dini tamamlamayıp onu övleyeler beyerek Allah. Her şeyi bilirler. Verir misin onda? Biz Kur'an-ı Kerim'de de işte bir yerinde kül şey. Bu Kur'an-ı Kerim her şeyi açıklıyor. Bu Kur'an-ı Kerim'de böyle her şey insanlara açıklama açıldı. Bu adlı değil. Batını elim var. Yani Peygamber açılamayıp gidip. Hazreti dediler ki, bazı terke şeyhleri, övliyalar peygamberlerden daha üstündür. Ona göre ki peygamberler vehyi Cebrail vasıtası alırlar. Ama övliyalar birbaşa Allah'tan alırlar. Allah'ın oturup danışırlar, sözlük edirler. Görün İslam düşmanları dini, İslam əqidəsini, tohid əqidəsini yıxmaq üçün sufizm pərdəsi altında, sufizm adı altında hansı yollara baş vururlar. Sonra şah deyir, salah, şeyh salah deyir ki, bir gün deyir Nakşibendi həzrətləri müridlərinə dedi ki, deyir, müridin şeyhdən başqasına tabi olması onun Allaha yaxınlaşmasına əngəl ola bilər. Başa düşdünüz? Yani şeyhin müridden başkasına tabi olması onu Allah'a yakınlaşmaya engel olar. Necə yani? Biz Allah'a tabi olmalıyız, şeyhe yok. Biz şeyhe tabi olmasa demek Allah'a çatmayacağız. Şah Nakşibendi bu sözümden sonra içimde iman ve İslam'ın eyni şekilde yani özümün deyip iman ve İslam'a bir bağlandığımı hissedelim. Yani buna kadar küfürden sonra hissedelim. Bu vaxtda şeyhim Nakşibendi mənə tərəf döndü, təbəssümlə dedi ki, bəsən həllacın şeyini bilmirsən. Həllac deyib ki, mən Allahın dinini inkar elədim. Mənə görə inkar vacibdir. Lakin müsəlmanlara görə böyük günahdır. 32. Əl-Ənvar-ı Qudsiyyə 134. səhifə. Hansı ki, o zamanın üstün İslam alimləri o məsələyə gələcək. Və yaxud ki, bu kitabı alıp okuyabilirsin. Kitaphanada var orada, satışta var. Hellac Mensur. Övlü olup yoksa zındık olup İbn Teymiyye'nin. Alın okuyun. Neye göre bütün İslam alimleri fetva verip onu katlediler. Öldürürler fetvayla. O vakti. Çünkü neye göre? Enel Hak dediğine göre Allah'ın dini inkarı vacibdir. Bana göre isteyim inkar etmeyi vacibse. Peygamber bir söz ifade edeyim. Ben dini vacibdir. Biz Peygamber inkar edenlere karşı savaşırız. Ondan sonra Kabe'ni ziyarete gittim. Çatmasan taşı koy taat ile. Ve kasl edeyimle. Şimdi kasl olup sufiler bir şey koşmalı olur ahi. Öğrendi de keramet gösterir. Kanı Allah sözü yazır. O kadar sahabeler şehit olur. Hiçbirisin kanı Allah yazmıyor. İkinci kafir ölümden sonra kanı Allah yazmasın la ilahe yazmıyor. Ne faydası var? Görün ne deyip. Ben Allah'ın dinini inkar ederim. Bana göre inkar vacildir. Lakin Müslümanlara göre böyle günahdır. Bu Allah'lı iddiasına düşmeyi. Yani biri insana Allah rahmet eylesin demeyi düşkündür. Bu şehir açık açıkça küfür olduğunu cahil uşağa böyle desen diyor ki geç buradan küfürdür bu. Ama bu şehri okuyurlar ve müridlerine delil getirirler ki mürid hatta bundan sonra içine iman üstü doldu. La ilahe illallah.
gün müridlerinden birisi Şah Nakşibendi'ye selam verir. Bu da salamını almaz. Mürid de bundan sonra biraz inciyi. Bunu Şah Nakşibendi eşlerine de gelin müride, müridin yanına gelin benim adımla özür isteyin. Ben onun salamını almadım. Ona göre ki o vakta değil. Bütün vücudumla Allah'a yönelmiştim. O anda Allah'la söhbet ededim. Ona göre salamını alabilmedim. 33. Elme vahir sermedi 130. Yani Allah'la söhbet edince onun göre salamını almayayım. Hansı ki Musa Aleyhisselam haricinde hiçbir peygamber birbaşa Allah'la danışmıyor. Ancak Allah'la birbaşa kim danışır? Musa Aleyhisselam. Sufist tarikatında olan bazıları diyenler ki Musa Aleyhisselam danışır, ilk edimi olmaz Musa Aleyhisselam danışır. Çünkü bilse ki Musa Aleyhisselam, Allah Musa Aleyhisselam'la danışır, Allah'ı biz benzederiz kula. Maturidiye gider, red verirler. Diyor ki Allah, yani Musa danışır, Allah danışmıyor. Bunu inkar eden burada ne şey övleyenler danışır. Ondan sonra eğer bu Nakşibendi şeyhi bu peygambere hususi olan bu hususiyeti peygamberle bölüşürse, Allah'la istediği vakit danışabilirse, onda peygamberle, Musa Aleyhisselam'la insan arasında ne fark var? Musa Aleyhisselam bizim terbimizde, Musa Aleyhisselam elçidir Allah'ın. Hele ileride rivayetleri göreceksiniz. Allah'la oturup söhbet etmeyi, Erçin Zeynep'e çıkma, Erçin Zeynep'te değil, övriyaların megamlarını gördüm, çadırlarını gördüm. Allah'ın yanında. Geleceği sayfasıyla, nöftesiyle. Hatta başka rivayete gelir, hatta diyor ki Allah sana diyor, dedi ki seni insana göster, insanlara göstersen, yani hak sensen. Göğün Nakşibendi Şemsi'de dedi, seni insanlara göstersen bizden sen ibadet edelim, göstermez sen insanlara. Allah'ı görmeyi meselesi. Bir gün diyor Bukhara'dayken, Bukhara alimler arasında ihtilaf düşür. Allah'ı bu dünyada görmeyi mümkün de mümkün değil. İki tarafta yine yine ihtilaf edirler. Ve bu meseleni aradan kaldırmak için gelip görüşürler Şah Nakşibendi ile. Şah Nakşibendi deyir ki Allah Teala'nın dünyada görmek isteyirsinizse benim yanımda destemaz alın kalın 3 gün. Alimler de 3 günde destemaz alır. Şah Nakşibendi, bazı Nakşibendi yanında kalırlar. 3 gün bitenden sonra hasıl yani o hemen kalanlar birden bir kuvvetli bir haldan dinleyirler, üyeleri kesilip yıkılır. Ayranda deyir, Şah Nakşibendi'nin ayağını öpmeye başladılar. Ve dedi ki, hakikaten biz inandık, Allah'ın dünyada görmeyi haktır. Yani yıkılıp bayılıklar, üreyle kesin, yok bu Allah'ı görürler. Üreyle kesin yıkılır, belki şeytan görür. İnsan üreyle kesin yıkılır, çok şey görür. 34. El-Mevahid Es-Sermediye 145. sayfa. Bu söz Dilmelik buyurur ki, en Allah'a iftiradır. Çünkü Allah Teala Kur'an-ı Kerim'de buyuruyor ki Şura Suresi 51. ayette Allah bir insanla ancak vehi veya peygamber veya perde arkasından danışar. Allah Teala önce danışır insanlar. Vehi. Peygamber önce danışır. Vehi. Veya o da değil. Bir elçi gönderir. Peygamber önce perde arkasından danışır. Meraz olanda. Veya da bir elçi gönderir ve elçisine dilediğini vehi eder. Ve ben her şeyde buyuruyor ki, bilin ki siz bu dünyadan köçmeden, ölmeden Allah'ı görebilmezsiniz. Müminin Allah'ın kıyameti görmesi böyle bu var. Bunlar bazı sufi hareketleri. Diyende ki, biz Allah'ın aklınızı görürüz bile olabilmez, görebilmeyeceği var, inkar edilen. Ama diyor ki, şeyhler bu dini görür, nice olur. Mümin ahirette görebilmiyor, şeyhler bu dini görür. Hansı ki Peygamber sorsan soracağında ki, Meyrac'ta Allah'ı gördüm dedi ki Peygamber sallallahu aleyhi ve sellem o nurdur diyor. Onu nice görebilir? Yani Peygamber sallallahu aleyhi ve sellem neyin adı? Nurunu gördü. Nurun ibni arahu. Yani ben onu Allah'tan nurunu gördüm. Yani Peygamber sallallahu aleyhi ve sellem bile Allah'tan görmüyor. Ayşe Hanım buyurur ki kimse ki diye Mehmet Allah'ı görüp o deyip iftira atmıştır. Onun bu sufi şeyhleri istediği zaman otururlar, görüşürler. Hatta Allah Teala'nın bir yerde sevişirler, bazı rivayetlerine göre. Menekibül Arifin, Ariflerin, Menekibül Arifin, Ariflerin, yani fezletleri kitabında. Şems Ferdizi'nin Allah Teala'nın sevişme meselesi. La ilahe illallah.
Çünkü Şems Tebrizi Kimya Hatun Abdülkazım'la evlenir. Kimya Hatun da gözü başkasındaydı. Böyle gelir. Eyni olduğu gibi kitaplarında. Ve bir gün ahtarı tapa bindi. Ve herkese deyir ki Kimya Hatun alır tapın. Mevlana Cehalet-i Rumi'ye deyir. Hangi Kimya Hatun ahtarı? Herkes ahtarı da bir neşe müddet sonra saat sonra birden Mevlana çadıra gireni görür ki Şems Tebrizi Kimya Hatun'dan yakaladı. Şems Tebrizi kışkırır ki çık bayra. Bir müddet sonra çağırır yanına, deyir gel buraya gel. Deyir sen, o gördüğün bir Kimya Hatun değildi. Yani sen bizi sevişen yeri gördün. O Allah kolaydı. Beni sevdiğinden Kimya Hatun sıçratına geldi. Ben ondan seviştim. Yani öz çirkin. Yani öz yani insanlar karşısında öz cinsel agasını Allah kolaydı okşama neydi? Batıl yana. Hamsı bu kitap. Bu, o kitapta var. Siz gelip okuyabilirsiniz. Helvaz mühendisi zındıktı yoksa ölüyordu. Satılır o kitap. Yani Müslüm Çok'ta var o kitabı gidin alın. Bir kardeşimiz tercih ediyor ki o mesleğin kitabı. Hemen rivayetler orada var. Orada kişi rivayeti de var. Ölgülerin kişi rivayetleri var. Okumanız nedir? Mesleğindir. Ona göre elbette ki bu nedir? Sufi şeyhlerin nedir? Uydurmalardır. Ondan sonra müellif buyurur ki burada yani kısa olarak bir geçiriz. Nakşibendi tehlike şeyhlerinin söz ve kerametlerinden bazıları. Şeyh Mehmet el-Masum deyip demiştir. Kabe yerlerini hesretle öptüğünü gördüm. Kabe'ni ziyaret edende gördüm ki Kabe hesretle beni öptü. Ve ziyaret tavafını bir bitirdiğim zaman bir melek geldi ve mektup verdi ve mektup yazılmış ki senin hacdini atı kabuldu. El-Vav Kalimava İstermediye 213 Cami Keramat-ı Evliye 204 El-Envar-ı Fusriye 196 Berekallah. Hatta deyiblər, mələk məhsul gəlir, deyir ki, sənə həccin qəbuldur, bu vəhiy deyiləməkdir, küfürdür. İkinci, Şeyh Məhəmməd Məsum 3 yaşındaykən tövbil elmi haqqında danışmışdır. Demiş ki, yer və göy hamısı mənimdir. Bunun kəramət olanı anladılar. 3 yaşındaysa çox şey deyər. Bu dinlə nə deyil? Kəramət. 3 yaşında tövbil elmindən danışır. Yenə Şeyh Məhəmməd Əl-Məsum buyurmuşdur. Özümü deyir, yer üzərində deyir, bütün xırda bir zərrələri belə əhatə edən nur olaraq gördüm. Ayrıca nurumla bütün dünyanın günəş kimi nurlandığını gördüm. Öz nuru ilə. Bərəkallah. 58. Əl-Məvai Sərmədi 2-3, Ənvar-ıqıb 192. Yəni, bu sufi şeyhlərin adı əlbəttə ki, Bəzi və kəramətlərlə, 3 yaşında tovhiddən danışıb, Kəbi bunu öpüb. Hətta var bəzilər, gələcək ilərlər təfsirlərdə. Artıq o yüksək qütbani dərəcədir. Qütb dərəcədən sonra deyir ki, Kəbi onun ətrafında fırlanır. İkinci, təriqətə görə deyir, Allah-u Teala'nın bütün yaratışlarında deyir, onlar ancaq deyir, Allahı görürlər. Bu, hüluliyyə əqidəsidir. Yəni, məhlukatın Allahla birləşməsi. Bu məsələ ilərki fəsillərdə əlbəttə ki, ona görə həllac deyir ki, ənəm haqq, mənəm haqqam. Çünki Allah salanı özüm olaraq görürəm. La ilahe illallah. Hansı bu da nədir? Kitablarda nədir? Əlbəttə ki, nəfn olur. Baxın, Şeyh Əhməd Əl-Faruqi buyurmuşdur. Bir çox dəfə deyir, arşın üzərində çıxdım. Çıxarıldım. Bir gün arşın üzərinə çıxdım. Yer mərkəzi ilə arşın arasında məsafə qədərdi arşın üzərində Şah Naqşibəndinin məqamını gördüm. Əslində bu Allah demək istəyirlər. Başqa yolları deyirlər. O sufizm budur. Yəni görün məsafə boyda deyir, hətta deyir, arşın üzərində də Şeyh Naqşibənd Məhəmməd Bahadin deyir, nəyi var idi? Arşı var idi, məqamı var idi. Ayrıca bu məqamın üzərində bəzi şeyhlərin məqamını gördüm. Daha sonra belə deyir. Bil ki, arşın üzərində nə zaman çıxmaq istəsən, bu deyil mənim üçün çox rahatdır. Əl-Ənvar-ı Qudsi 270-dir. Peyğəmbər s.ə.v 7-ci səmada dayanır. 7-ci səmada dayanır.
Allah ondan pərdə arxasına danışır. Amma bunlar arşın üzərində çıxırlar. Baxın, bu əlbəttə ki, Allahlığı nədir iddia eləmək. Yenə şey Əhməd Əl-Farqı deyir. Kəbə deyir, mənim ətrafımda, yəni Kəbə mənim üçün, mənim şərəf və ikram olsun deyə Allah Tanrı deyir, Kəbəni mənim ətrafımda fırladır. Görün ki, Kəbə nə deyir, mənim ətrafımda dönür. Əl-Nəvvar Tərmədiyyə 185-ci səhifə. Yəni, altı bunun şərəfli olduğunu göstərmək üçün hətta deyir, Kəbə bunu neyir, bunu ətrafında neyir, fırladır. Yəni, bu da əlbəttə ki, küfür olduğunu daha açıqlandırır, hırsız bilir. Bu nədir? Öz küfürünü bilir, yəni. Onda inşallah gəlir, davam edəyəliz. Səhənə qalan bir həmdir. Nəşədən ləhə ilə ilə nəstəqdir, qanəcə olur.